Mən proqramda heç nə deməmişəm. Söyləmişəm ki, xatirə üzünü niyə çevirirsən? Başqa söz ola bilməz. Bunu tədbirlərin birində qonaq qismində iştirak edən əməkdar artist Vasif Məhərrəmlə oğlu Hacın əməkdaşı ilə söhbətində dilə gətirib. Sənətçi ATV telekanalında yayımlanan Şua ATV səhər proqramında həmkarı Xatirə Əsləmlə söhbəti zamanı söylədiyi qeyri-etik vədayə görə belə aydınlıq gətirib. Bu məsələyə gülüb keçirəm. Mən hər yerdə sözümü, söhbətimi bilən adamam. Xüsusilə də canlı efirdə belə şeylər ola bilməz. Bu mənə qarşı edilən təxribatdır. Bu məsələ haqqında çox daha sərt çıxışlar etmək istəmirəm. Çox qovartmaq da istəmirəm. Aidinliyəsinin sözünün üstünə səs qoyub sanki qeyri-etik bir ifadə işlətmişəm kimi qərəzli şəkildə məsələni şişirtmək olar. Niyə 18+ edirsiniz ki? Asiq şəkildə verin keçsin.